İyi besne var, gaytarar, gaytarar. Senden teselli bir zabit mundiri, bir cüt ulduzlu. Hərbiçi olmaq mənim uşaqlıq arzum olub. İndiki vəziyyətdə, indiki durumda fəxr edirəm ki, bu cür orduda, bu cür yüksək səviyyədə komplektləşdirilmiş təhsilatı və yüksək səviyyədə məişət şəraiti olan bir orduda xidmət edirəm. Hay ver mənə, cənab leytinant. Piyada gediblər dağlardan Hadrut istiqamətinə. Yolda 4-5 dəfə atışmalar olub. Böyük komandiri şəhid olub. Səidi böyük komandiri təyin ediblər. Ələ ya dəldədi yurdumuz, yuvamız. Bitib tükənməyi o qan davamız. Hay ver mənə, cənab leytinant. Hay ver mənə, leytinant. Hoş müjdeli bir savaşta pay ver mənə, leytinant. Çatdığım ocağı, odu əmirtisi, hələ keçməyib. Sən gər yanımdakı, çatdığım ocağı, odu əmirtisi. 3 yaşı olanda rayondan çıxan Səid 27 ildən sonra mənim arzumu yerinə yetirdi. Hadrutu aldı. Mənim bizim kətdə o dərədədir, Qozlu çay dərəsi. Oranı aldı. Belə deyək də Qarabağ aldılar, verdilər bizə. Amma biz onlara borçlu qaldıq. Hay ver mənə, cənab leytinant. Hay ver mənə, leytinant. Hoş müjdəli. 125 şəhid dəfn eləmişəm. 31 yaşım olandı. 30 ildən sonra öz oğlum şəhid olur. Mən bunu necə qəbul eləmirəm? 125-i necə qəbul eləmişəmsə, 126-cını da elə qəbul eləməliyəm. Ay ver mənə, leytinant. Xoş müjdəli bir savaşdan. Pay ver mənə, leytinant.